Daha ətraflı. Bu ilin yanvar-sentyabr aylarında qeyri-neft sektoru üzrə 1 milyard 413 milyon dollarlıq məhsul ixrac edilib. Bu siyahıda pomidor birinciliyini qoruyor. İlin 9 ayında 142 milyon 300 min manatlıq pomidor ixrac olunub. Ümumilikdə meyvə-tərəvəz ixracı 389 milyon 800 min manat təşkil edib. Daha bir kənd təsərrüfatı məhsulu pambıq ilfi də ixrac məhsulları sırasında ön sıralardadır. 86 milyon 700 min manatlıq pambıq ilfi ixrac olunub. Kənd təsərrüfatı ilə bağlı digər xəbərləri də izləyək. İlin 9 ayında ölkə üzrə dənli və paxlalı bitkilərin əkin sahəsinin 99,5%-i yaxud 1 milyon 34 min 300 biçilib və 3 milyon 236 min 100 ton və ya ötənli müvafiq dövr ilə müqayisədə 6,1% çox məhsul götürülüb. Astarada çəltik biçini başa çatıb. Bu il rayonda əkilən 236 hektar sahədən 952 ton çəltik yığılıb. Hər hektar üzrə məhsuldarlıq 40,2 sentner təşkil edib. Bu ötən ilə müqayisədə 3,2 sentner çoxdur. Keçən il rayonda 450 hektar çəltik sahəsindən 1659 ton məhsul istehsal olunub. Çəltiyin hər hektarında məhsuldarlıq 37 sentner təşkil edib. Bu il 214 hektar sahədə şəkər çuğunduru becərən Bərdə rayonunun torpaq mülkiyyətçiləri hazırda məhsul yığımını davam etdirirlər. İndiyə dək 137 hektarın məhsulu yığılıb, 4681 ton çuğundur əldə edilib. Hər hektar üzrə orta məhsuldarlıq 342 sentnerdir. Yığılan məhsul İmişli Şəkər Zavoduna təhvil verilib. Qəbələ rayonunda üzüm yığımı başa çatıb. Bağlardan 3684 ton məhsul tədarük edilib. Üzüm istehsalı ötən illə müqayisədə 100 tona dək artıb. Son 3 ildə bu rayonda 17 hektar sahədə yeni üzüm bağları salınıb. Hazırda Qəbələ rayonunda 421 hektar bar verən üzüm bağı var. Lalə Quliyeva, Samir Heydərov, Xəbərlər. Faizliq taxıl səhvini təmas xəttinə yaxın kəndlərdə də davam edir. Füzulinin Cəpəyanı kəndlərində arpa və buğdanın səhvini aparan təsərrüfat sahibləri rayon ərazisində bugünə də 25 min hektarda səhvin işlərini başa çatdırıblar. Rayonun Alxanlı kənd sakinləri 2200 hektar ərazidə dənli bitkilər əkir. Onlar daha 1400 hektar sahədə arpa, 800 hektarda isə buğda əkməyi nəzərdə tutublar. Elə ötən ildə bu qədər taxıl əkən fermerlər 30 sentinerdən yuxarı məhsul əldə ediblər. Bununla kifayətlənməyən zəhmət adamları bu il 120 hektar ərazidə çuğundur, 46 hektarda isə pambıq əkiblər. Hər il taxıl əkib becərən Alxanlı kənd sakini Bərxuda Ağayev təsərrüfatında işlərindən razıdır. 30 hektar arpa buğda səpirəm, hektara 25-30 sentner vaxtında götürürəm, susuz deyəsəm, vaxtı-vaxtında alıram. Təmas xəttin olduğuna baxmayaraq, o bizi qorxutmur. Ateşkəs pozulsa da, vaxtı-vaxtında əkirik, biçirik, səpirik, heç bir problem olmur. Təsərrüfat sahibləri əsasən Qarabağ sortu olan arpa toxumlarından istifadə edirlər. Bu həm xəstəliyə davamlıdır, həm də ərazilər haram düzündə yerləşdiyi üçün quraqlığa davamlıdır. Bununla yanaşı bu sort toxumların məhsuldarlığı yüksək olur, bu da fermerləri qane edir. Səpinə cəlb olunan texnikalar təzə olduğu üçün işləri vaxtında başa çatdırmaq mümkündür. Qorxmadan, çəkinmədən ordumuzun sahəsində gənə səpimizi aparırıq, biçim vaxtda biçimizi aparırıq, hal-hazırda bir saat səpini aparırıq. Texnikanı da gücəsdə almışıq, özümüz üçün pul qazanırıq, cəmaata da xidmət edirik. Düşmənlə təmas xəttində yerləşən Şükürbəyli kəndinin sakinləri də əkin biçində fəaldılar. 1000 hektar ərazidə səpin işlərini həyata keçirən təsərrüfatçılar artıq toxum səpilmiş sahələrin bir hissəsində suvarma işlərinə başlayıblar. Havaların quraq keçdiyini deyən Çingiz Həsənov səpin yekunlaşdıqdan sonra sahələrin suvarılmasını vacib sayır. Çünki belədə həm bitiş vaxtında alınır, həm də toxum itkiyə getmir. 25 hektar buğda səpmişik, hal-hazırda suvarma işləri aparırıq. 30 hektar sahədə arpa səpini aparmışıq, 5 hektar sahədə isə tutbağı əkmişik. Bizim kəndimiz cəbhə bölgəsindədir, neytral zonaya çox yaxınıq bir dəqiqə. Biz 97-ci ildən burada yaşayırıq, burada təsərrüfat qurmuşuq, kənd təsərrüfatı məhsulları istehsal edirik. Burada hər bir vaxtı yaşayırıq, hər gün bura ermənilər atəşkəsi pozur, bura yüngül və ağır silahlarla atəş edirlər. Bu atəşlər bizi qorxuzmur.
Füzuli rayonunun digər yaşayış məntəqələri də daxil olmaqla 36 min hektar ərazidə taxıl əkilir. Bunun da 7800 hektarını arpa təşkil edir. Ötən il sahələrdən orta hesabla 30 sentiner məhsul əldə olunub. Bu ildə 25 min hektara yaxın ərazidə səpin başa çatıb. Qalan ərazilərdə isə işlər optimal müddətdə yekunlaşacaq. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Günay Bünyadzadə, Mümtaz Xəlilzadə, Xəbərlər. Artıq bir neçə gündür Balakəndə xurma yığımına başlanılıb. Bağlardan təqribən 20-25 min ton məhsul gözlənilir. Bu faydalı meyvə rentabelli olduğundan onun yetişdirilməsində ölkəmizdə kifayət qədər maraq var. Məhsul yerli bazarlarla yanaşı Rusiya və Ukraynaya da ixrac edilir. Nəzərə alsaq ki, hava şəraiti ilə əlaqədar bu il məhsul boldu, deməli qazanc da yüksək olacaq. Balakən ölkəmizdə əsas xurma yetişdirən bölgələrimizdəndir. Mövcud xurma bağlarının demək olar ki, 30-40%-i bu rayonun payına düşür. Hazırda Balakənin bir sıra kəndlərində məhsul yığımına başlanılıb. Onlardan biri də Katex kəndidir. Hava şəraiti əlverişli keçdiyindən burada xurma boldur. Fermerlər məhsulun satışında da əziyyət çəkmirlər. Artıq uzun illərdir ki, kənd sakinləri xurmanın həm satışı, həm də qurudulması ilə məşğul olur. Bu il məhsulumuz boldur, xurma. Ayın axına qədər yığım qutaracaq. Biz xurmanı 3 növ satırıq. Bir soyub satırıq, qurudururuq. Bir var xırda mal, onu vəbşi satmırıq. Bir var ki, sağlam mal satışa gedir. Yaxşıdır bu il, pis deyil. Xırda mal yoxdur. Xurma müvafiq qutularda qablaşdırılaraq həyətiyanı ərazidə saxlanılır. Belə ki, tədarükçülər tərəfindən məhsulun həcminə uyğun olaraq qutular 10 gün əvvəldən təsərrüfat sahiblərinə paylanılır. Məhsul toplandıqdan sonra həmin qutulara yığılan mallar tədarükçülərə təhvil verilir. Balakən xurması əsasən Rusiya və Ukrayna bazarlarına ixrac edilir. Xurmanı zədələrini ayırırıq, təmizlənir, kasetlərə yığılır və sonra da bunu gəlib aparırlar. Satışla bağlı heç bir problemimiz olmur. Çünki karlak növü xaricə ixrac olunan məhsuldur. Ona görə də bu məhsulu həmişə müştərisi olur. Məhsul tədarükü oktyabr ayının sonlarında başa çatır. Noyabr ayından etibarən isə geriyə qalan xurma soyulur və qurudulur. Beləliklə itkiyə yol verilmir. Qurudulan malımız daha gözəl satışa gedir, həm satılır, həm də daha keyfiyyətli olur, daha da özün müddətli saxlama olur. Yəni qış aylarında da satma olur. Qiymətdə daha gözəldir, daha bizim üçün sərfəlidir. Yəni qurudulmuş malın qiyməti daha sərfəlidir. Bu il ümumilikdə Balakən bağlarından 20-25 min ton xurma tədarükü gözlənilir. Nəzər alsaq ki, bu il hava şəraiti ilə əlaqədar məhsul boldu, deməli qazanc da yüksək olacaq. Nigar Davudova, Vüqar Mirzəyev, Əntiqə Fərəcova, Xəbərlər. Ölkəmizdə hər il 5 milyon tumlu və çərdəkli meyvə tinqlərinə ehtiyac var. Hələlik tinqlərin çoxu xarici ölkələrdən gətirilir, amma 2022-ci ilə dək bu sahədə ciddi dönüşə nail olunacaq. Bu barədə Qubada fəaliyyət göstərən Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunda keçirilən konfransda məlumat verilib. Qeyd edilib ki, institutda yeni biotexnologiya laboratoriyası yaradıldıqdan sonra qarşıya qoyulan məqsəd ilk 3 il ərzində illik tinq istehsalını 2 milyona çatdırmaqdır. Konferans iştirakçıları, institutun laboratoriyaları, istixana kompleksi, eləcə də Zərdabi adına elmi təcrübə bazasındakı tinçili təsərrüfatı ilə tanış olublar. İnstitutda yaradılan biotexnologiya laboratoriyasında mikroklonal çoxaltma üsulu tətbiq edilir. Əsas məqsədimiz Azərbaycana ithal olunan meyvə tinklərinin əvəzlənməsidir. Demək olar ki, bizim hesablamalara görə 2022-ci ildə bu ithalın qarşısını demək olar ki, elmi tədqiqat müəssisələri və özəl fermer təsərrüfatları tərəfindən bu ithalın qarşısını alacağıq.